biz Quran-ı Kərimdən bir dənə mövzu haqqında bir ayə götürüb nəticə çıxarda bilərik. Həmən mövzu ilə bağlı nə qədər ayə var, kompleks şəkildə baxmalıyıq və nəticə çıxartmalıyıq. Ayələri yan-bayan qoymalıyıq, görək bu mövzu ilə bağlı nə qədər ayə var, onları bir yerə yığmalıyıq. Dərd budur ki, insanlar nəticə çıxardanda bir dənə mövzu haqqında bir dənə ayə götürür, qutardı getdi. Qeybi yalnız Allah bilir, qutardı getdi. Bir dənə ayə götürüb, qeybi heç kəs bilənməz. Quranda ayə var ki, qeyni mən bilirəm Allahdır. Bəli, o ayə var, onun yanında bir başqa da ayə var. İstəsən oxuyarsan, mütaliə edərsən, Allah deyir, bəzi vaxtlara, bəzi insanlara mən qeybdən xəbər verirəm. Xüsusi insanlarda olar. Kimdir ya Rəbbəl aləmin? Mən ərtəza. O insanlar ki, mən onlardan razıyam ruhiyyələrindən. Onların ki, tutumu var qeybdən xəbər verməyə. Onlara mən deyərəm, Quranda ayədir. Tutub əlinə bayraq, olmaz, olmaz. Qardaş, niyə olmaz? Quranda ayə var. Get o ayəni götür, onun yanında nə qədər ayə var, onları da götür, bir yerdə bax da. Niyə bir yerdə baxmırsan? Biz Allahı görəcəyik qiyamət günü. Hardan deyirsən, vücuhun yevmə izin nazirə. Quranda ayə var, üzlər Allahı görəcək, baxacaq. Burada nədən söhbət gedir? Get onun haqqında olan bütün ayələri yığ bir yerə, qəti şəkildə ayə var. Lə tutrikul əbsar. Gözlər Allahı görə bilməz. Göz görə bilməz. Yox, görəcəyək ayə var. Axı, bu ayəni də qoy yanına, görəcəksən ki, onun mənası başqadır. Orada mənəvi görməkdən söhbət gedir. Bu gözlərdən söhbət getmir. İnsan bir həddə gəlir, çatır ki, mənəvi baxımdan hiss eləyir, Allahı görür mənəvi gözlərlə, nəinki bu gözlərlə. Anlaya bilirsiniz, məsələ, hara toxunuram, nələrə toxunuram. Müəyyən məzhəblər ki, yaranıb bugün və yarana-yarana da gedir, firqələr yaranır, kökündə bunlar dayanıb, hərə bir dənə ayəni götürüb, istədiyi kimi izah verib. Bir var, insan İslamın nəzərini öyrənmək istəyir. İslamın nəzəri nədir, bunu bilim, ayə axtarır, hədis axtarır. Bir də var, əksinə, insan öz fikrini təsdiq eləmək üçün Quranda ayə axtarır. Bunlar başqa adamlardır. Bir var gəlmişəm, haqqı tapım. Bir də var, özüm üçün bir dənə haqq formalaşdırmışam, ona uyğun axtarıram sözlər. Birinci, o fikirlərdən boşal beynivi. Sonra baxdar Quran-ı Kərimi, aç, bax, gör Quran-ı Kərim nə deyir. Olmaz ki, Quran-ı Kərim bir ayəsini qəbul edib, bir ayəsini atasan. Quran-ı Kərimin öz ayəsini nəminu bibəz, nəqru bibəz. Bəzi insanlar bəzi ayələri qəbul edir, bəzi ayələri qəbul edir. Zövqləndir də, kimə nə xoşuna gəlir, onu qəbul edir. Çox maraqlıdır. Bir dənə fikir versiniz, o insanlar hansı hədis ona çox lazımdır, o əzbər bilir. Hansı ayə lazımdır, o qəşəyin bilir. Doğrudan deyirəm, belə maraqlıdır. Özünə lazım olan ayəni tapsın, çıxartsın, bütün ayələr bizə lazım deyə. Amma öz ruhu nəyə ehtiyacı var, ona ki tapıb çıxartsın, o ona maraqlı deyil. Tək ayə hədis tapın, bir nəfəri bir söhbətdə bağlayın. Da bağışlıyorsun. Ayə var, buyurur, əl-ləzi cəalə Qurana izin. Bəzi insanlar var, Quranı tikə-tikə elədilər, parça-parça elədilər, lazım olanı götürdülər, özlərinə lazım olmayanı kənara qoydular. Quranı tikə-tikə elədilər, onlar əslində Quranı iman gətirməyiblər. Onlar öz istəklərinə iman gətirdilər, öz nəfslərinə iman gətirdilər. Tip haqqında biz bir dənə söz deyə bilirik, bir dənə qanun kəşf edə bilirik özümüz. Çıxaq onu, indi burada həkimləri istisna çıxardıq. Tip haqqında bir dənə söz deyək. Bundan sonra belə olsa yaxşıdır, amma deyil, oturduğun yerdə, sən tipdən nə bilirsən ki? Bütün elmlər belədir, bir dənə dində belə deyil. Kim iki dənə kitab oxuyur, dindən danışır, qanun çıxardır, özündən söz deyil. Mənə belə gəlir, sən elə gəlməsin. Doğrudan deyirəm, sən elə gəlməsə yaxşıdır, yoxsa cəmiyyəti vurmuşsan pis günə. Bərbad eləmişsən. Gələk, o mövzu ilə bağlı insanın dərin məlumatı olsun və dərin başa düşsün. Quran biri digərin belə izah verir. Quran biri digər ayələri biri digərin bax bu cür nə izah verir və açır. Buna bir dənə sübut ayə deyim sizə ki, rahat olasınız da, həm də bir dənə ayə deyim, konkret bir ayə. Allahu nəzzələ əhsənəl hədis kitabən mütəşabihən məsani ayələri biri digərinə bağlı və bir-birini açıqlayan, təfsir edən, bir-birinə bənzəyən kitab nazil edib bizim Allahımız. Ayət, ayələr bir-birini izah edir. Harmoniya var. Ayələr bir-birindən danışır. Quranı başa düşmək üçün dilin bilmək lazımdır.